pandemiyanın insanlarda yarattığı qorxu. Həyatı yaşanmaz hala gətirə bilər. Koronafobiyadan özümüzü necə qorumalıyıq? Həmin pasientlərə ümumi psixoterapiya mütləqdir. Virus təhlükəsini artıran məişət tullantıları problemi. İfunət dolu bir görkəm yaranır. Niyə tullantılar vaxtında yığılmır? Bu müqaviləni vətəndaşlarla bağlamaq olmaz. Bütün bunları və daha çoxunu günə doğru da müzakirə edəcəyik. Hər səhər 7:30-da sizi burada gözləyəcəyik.